Salam əziz abituriyentlər, Azərbaycan dili toplu 11-likdən sintaktik təhlil mövzusunun testlərinə baxaq. Birinci testlə başlayırıq. Cahandar ağanın dayandığı yer birdən-birə günəşin nuruna qərq oldu. Qərq oldu xəbər, hara yer mübtəda. Nəyə qərq olub günəşin nuruna? Bilirik ki, ismi birləşmələrdən 2 və 3-cü növ təyinli söz birləşmələri, həmçinin qeyri-təyinli söz birləşmələri sintaktik təhlil zamanı parçalanmır. Necə birdən-birə zəfli, hansı yer Cahandar ağanın dayandığı yer? Deməli, sıxım, təyin mübtədə zəfli, tamamlıq xəbər. Yəni, A variantı. İkinci testə baxırıq. İri qırmızımtıl günəş ətəyini çapıq qayanın iti ucuna vura-vura dağın arxasına gözdən itirdi. Gözdən itirdi xəbər. Nə? Günəş mübtəda. Günəş gözdən itirdi. Harda? Dağın arxasında zəfli. Günəş dağın arxasına gözdən itirdi. Nə tərzdə? Ətəyini çapıq qayanın iti ucuna vura-vura. Feili bağlama tərkibi parçalanmır. Hansı günəş qırmızımtıl? Hansı günəş iri? Və nəticədə sıxım. Təyin, mübtəda, zəflik və xəbər. A variantı. 3-ə baxırıq. Öz övladlıq borcunu dərindən dərk edən insanlar hər cür tərifə, alqışa layiqdirlər. Layiqdirlər xəbər. Kim insanlar mübtəda? İnsanlar layiqdirlər nəyə? Tərifə, tamamlıq, nəyə? Alqışa, tamamlıq. Həmcins tamamlıqlar. Hansı tərifə, hər cür təyin, hansı insanlar hər cür tərifə alqışa layiqdirlər? Öz övladlıq borcunu dərindən dərk edən. Feili sifət tərkibi, təyin, sıxım, təyin, mübtəda, təyin, tamamlıq, xəbər. A variantı. 4-ə baxırıq. Günəş dağın dalında gizlənmişdi. Yer yurt axşamın bozuntul kölgəsindən bürünmüşdü. İki cümlə olduqda biz onları tək-tək təhlil etməliyik. Gizlənmişdi xəbər, nə günəş mübtəda, harda dağın dalında zəflik, bürünmüşdü xəbər, hara yer yurt mübtəda, nəyə axşamın bozuntul kölgəsinə. Axşamın kölgəsi 3-cü növdür, ortasındakı sözlərlə bir yerdə təhlil olunur. Deməli, sıxım, mübtəda zəflik xəbər, mübtəda tamamlıq xəbər. Yəni B variantı. 5-ci test. İstirahət günü olduğundan ailə üzvlərinin hamısı evdə idi. Evdə idi xəbər. Kim? Ailə üzvlərinin hamısı yenə ismi birləşmədə parçalamırıq. Nə səbəbə hamı evdə idi? İstirahət günü olduğundan bu da fiili sifət tərkibi zəflik. Olacaq zəflik, mübtəda, xəbər. A variantı. Seyid Əzim Şirvaninin işlədiyi məclis məktəbinin şəhərin ruhani idarələri himayə edirdi. Himayə edirdi xəbər. Kim? Hara? Şəhərin ruhani idarələri. Şəhərin ruhani idarələri idarə edirdi. Haranı? Məclis məktəbini, mürəkkəb ad, birgə təhlil olunur. Məclis məktəbini şəhərin ruhani idarələri himayə edirdi. Hansı məclis məktəbini? Seyid Əzim Şirvaninin işlədiyi feili birləşmə parçalanmır və nəticədə təyin, tamamlıq, mübtəda, xəbər, sıxım, A. 7-yə baxırıq. Xanəndə bu mahnını oxuyub qurtaranda gürültülü alqış səsləri eşidildi. Eşidildi xəbər. Nə? Alqış səsləri mübtəda. Birgə götürülür çünki ismi birləşmədir. 2-ci növ təyinli söz birləşməsi parçalanmır. Düzdür, hal-hazırda 2 və 3-cü növ təyinli söz birləşməsi adı altında qayda kitablarında verilməsə də, amma bu incəlikləri bilsəz daha yaxşı olar ki, siz sintaktik təhlili düzgün həll edəsiniz. Eşidildi nə alqış səsləri, necə alqış səsləri, gürültülü təyin, nə zaman? Xanəndə bu mahnını oxuyub qurtaranda feili bağlama tərkibi zəflik, sıxım, zəflik, təyin, mübtəda, xəbər. Variant D. 8. Doğma vətənin hər qarış torpağı əzizdir. Əzizdir. Nə? Vətənin torpağı ismi birləşmə bütöv götürülür, parçalanmır. Hansı vətənin? Doğma. Cavab C variantı. 9-a baxırıq. Bu taqım mövqe tutana qədər bizi atəşdən qorusun. Qorusun xəbər. Nə? Taqım mübtəda. Taqım qorusun. Kimi bizi. Tamamlıq. Nədən? Atəşdən tamamlıq. Nə zamana qədər? Mövqe tutana qədər. Zəflik. Hansı taqım? Bu taqım təyin. Təyin, mübtəda, zəflik, tamamlıq, xəbər. Variant D.
Ona baxırıq. Ana övladının şəhərin mərkəzindəki təzə məktəbdə oxumasını arzulayırdı. Arzulayırdı xəbər, kim ana mübtəda? Ana arzulayırdı nəyi? Övladının oxumasını. Üçüncü növ təyini söz birləşməsi yaxud ismi birləşmə ilə ifadə olunub. Ortasına daxil olan sözlərdə görmürük. Birgə ismi birləşmə kimi olacaq. Tamamlıq. Deməli, sxem, mübtəda, tamamlıq və xəbər. Variant D. 11-ə baxırıq. Hansı cümlə mübtəda, tamamlıq, xəbər sxeminə uyğundur deyirsə, A variantında görünürsən, necə görünürsən, çalışqan, zəfli, daha ədatda təhlil olunmur, çox ədatda təhlil olunmur, nə zaman, bugün, zəflik. Deməli, A deyil. B variantı. Mənə ilham verən təbiət əsrarəngizdir. Əsrarəngizdir. Nə? Təbiət. Hansı təbiət mənə ilham verən fe'l sifət tərkibi təyin. Deməli, burada sxem təyin mübtəda xəbərdir. Bu da deyil. Göyün üzü yağışdan sonra açıldı. Açıldı. Nə göyün üzü? Hara göyün üzü? Nə zaman? Yağışdan sonra zəfli. Mübtəda zəfli xəbər. Bu da deyil. Şamxal cəsarətlə çıxış etdi. Çıxış etdi mürəkkəb fe'l xəbər. Kim Şamxal mübtəda? Nə tərzdə cəsarətlə zəfli? Bu da deyil. Əhməd şəkil çəkməyi bacarırdı. Bacarırdı kim? Əhməd nəyi bacarırmış? Şəkil çəkməyi məsələ tərkibi tamamlıq. Deməli, mübtəda tamamlıq xəbər variant Y. 12. Cümlələrdən hansı təyin mübtəda zəfli xəbər sxeminə uyğundur? Dədə Bəhmən çox şeylər deyibdir. Deyibdir. Kim? Dədə Bəhmən. Deməli, bu mürəkkəb addır. Nəyi? Çox şeyləri. Deməli, bu A variantı deyil. Dağ çayının səsi uzaqdan eşidilir. Eşidilir nə? Dağ çayının səsi. Haradan eşidilir? Uzaqdan. Zəflik. Deməli, bu da deyil. Verilən vədlər yerinə yetirilməlidir. Yerinə yetirilməlidir. Nə vədlər? Hansı vədlər? Verilən vədlər. C variantı da deyil. Sizə bu mükafatı ayırıblar. Ayırıblar nəyi? Mükafatı. Bu mükafat birinci növ təyini söz birləşməsi deyil. Sintaks təhlil zamanı parçalayırıq. Bu təyindir. Kimə? Sizə tamamlıqdır. Deməli, sxem, təyin, sxem tamamlıq, təyin, tamamlıq xəbərdir. Bu da deyil. Ananın sözünü dinləyən qarı baş əyib cavab verdi. Cavab verdi xəbər. Kim? Qarı mübtəda. Nə tərzdə cavab verib? Baş əyib zəflik. Hansı qarı? Ananın sözünü dinləyən qarı. Bu da təyin, mübtəda, zəflik xəbər variantımız Y. 13-ə baxırıq. Hansı zəflik, mübtəda, zəflik xəbər sxeminə uyğundur? Sizin gəlişinizdən xəbər tutmamışdıq. Xəbər tutmamışdıq. Nədən? Sizin gəlişinizdən. Deməli, tamamlıq və xəbərdən ibarətdir. B variantı. Qarşıda yenilməz qəhrəmanın əzəmətli heykəli ucalırdı. Ucalırdı xəbər. Nə? Qəhrəmanın heykəli, ismi birləşmə, bütöv mübtəda. Necə? Yenilməz, təyin. Harada? Qarşıda. Zəflik. B variantı da deyil. C variantında yubiley gecəsində uşaqlar yaxşı çıxış etdilər. Çıxış etdilər xəbər. Kim? Uşaqlar. Mübtəda. Necə? Nəcür? Nə tərzdə çıxış ediblər? Yaxşı. Zəflik. Harada? Yubiley gecəsində. Bu da oldu zəflik. Sxem, zəflik, mübtəda, zəflik xəbər variantı C. D variantı. Kollektivin qərarını çoxları razılıq hissi ilə qarşıladılar. Qarşıladılar xəbər. Kim? Çoxları mübtəda. Nəyə qarşıladılar? Kollektivin qərarını tamamlıq. Nə tərzdə qarşılayıblar? Razılıq hissi ilə. Bu da oldu zəflik. Deməli, D deyil. İnsan yarandığı gündən torpağa güvənir. Güvənir. Kim? İnsan. Nəyə güvənir? Torpağa. Nə zamandan? Yarandığı gündən. Bu da olacaq zəflik. Variantımız oldu C variantı. 14-ə baxırıq. Var idi xəbər. Nə? Məqbərə mübtəda. Necə məqbərə var imiş? Köhnə təyin. Necə məqbərə? Günbəzə ağappaq ağardılmış təyin. Harada? Aralda. Bu da oldu zəflik. Sxem zəflik, təyin, təyin, mübtəda xəbər. Variant C. 15. Xalqın hər bir nümayəndəsi nitq mədəniyyətinə dərindən yiyələnməlidir. Yiyələnməlidir xəbər. Kim? Xalqın nümayəndəsi mübtəda. Nəyə yiyələnməlidir? Nitq mədəniyyətinə tamamlıq. Nə tərzdə yiyələnməlidir? Dərindən zəflik. Variant olacaq A variantı.
16-cı testə baxırıq. Əsərləri yaradıcılığın son dövrünün məhsuludur. Nöqtələrin yenə hansı söz əlavə olsa, cümlə mübtəda xəbər sxeminə uyğun olmaz. Biz bilirik ki, ismi birləşmələrdən 2 və 3-cü növ təyinli söz birləşmələri sintak təhlil zamanı parçalanmır. Dram əsərləri eləsək, o bu olacaq. İkinci növ təyinli söz birləşməsi parçalanmayacaq. Yaxşının əsərləri üçüncü növ təyinli söz birləşməsi parçalanmayacaq. Nizaminin əsərləri yenə də ismi birləşmə, məsələki əsərləri yenə də ismi birləşmə parçalanmayacaq. Amma biz ora səsləndirilən əlavə etsək, deməli deyəcəyik ki, yaradıcılığının məhsuludur nə? Əsərləri, hansı əsərləri səsləndirilən olacaq təyin variant C. 17-də deyir ki, şəhərdəki oğlu müəllimdir. Nöqtələrin yerinə hansı söz əlavə olunsa, cümlə mübtəda xəbər sxeminə uyğun olar. İndi elə bir söz əlavə etməliyik ki, o artıq ismi birləşmənin tərkibinə düşsün. Əgər desək ki, qonşu şəhərdəki oğlu müəllimdir, bu düz gəlmir. İndi şəhərdəki oğlu müəllimdir, nə zaman bu da düz gəlmir. Təzə şəhərdəki oğlu müəllimdir, bu da düz gəlmir. Təyin mübtəda xəbər olacaq. Ancaq da köməkçinin qisəsi bu da düz gəlməyəcək. Ancaq biz bura onun əlavə etsək, bu zaman deyəcək ki, müəllimdir kim? Onun oğlu, ismi birləşmə və mübtəda xəbər. Yəni variantımız olacaq B variantı. 18. Quran İslamın müqəddəs kitabıdır cümləsi ilə bağlı verilənlərdən biri yanlışdır. İslamın kitabıdır ismi birləşmə xəbər nə? Quran mübtədadır. Təyin ismi xəbərə aiddir. Bu artıq yanlışdır. Çünki cümlədə təyin yoxdur. Variant A. 19-a baxırıq. Təyin mübtəda xəbər sxemi istəyirsə, əhli insan yalan sözdən utanar. Utanar kim? Əhli insan. Nədən? Sözdən. Necə sözdən? Yalan. A deyil. B variantı. Xeyli insan bu müqəddəs məkanda bir yerə toplaşmışdı. Toplaşmışdı kim insan, nə qədər insan, xeyli, harda, məkanda, necə, müqəddəs, necə, hansı bu, hara toplaşıb, bir yerə. Deməli, B variantı da deyil. Dağların zirvəsi ağa bürünür. Bürünür. Hara dağların zirvəsi, nəyə ağa bürünür? Bu da deyil. D variantı. Atlarımızın ayaqlarının altından qalxan toz artıq yox idi. Yox idi nə? Atlarımızın yox idi nə toz, hansı toz? Atlarımızın ayaqlarının altından qalxan təyin mübtəda xəbər. Artıq da burada ədət olduğu üçün təhlil olunmur. Variant D. 20-yə baxırıq. Təyin mübtəda xəbər sxemi istəyir bizdən. A variantı birdən-birə baş vermiş hadisə insanları çaşdırdı. Çaşdırdı nə? Hadisə kimi insanları tamamlıq. Hansı hadisə? Birdən-birə baş vermiş təyin. A deyil. Yeşikdəki almalar həyətin ortasında idi. Həyətin ortasında idi. Nə almalar? Hansı almalar? Yeşikdəki. Təyin mübtəda xəbər variant B. C. Qış gecələrində bibim uşaqlıq illərimdən söhbət açardı. Söhbət açardı. Kim bibim? Nə zaman qış gecələrində zəhvik? Nədən söhbət açırdı? Uşaqlıq illərimdən. D variantına Sacilər dövləti 9-cu əsrin axırıncı rübündə xilafətdən ayrılmış müstəqil feodal dövlət idi. Dövlət idi nə? Sacilər dövləti, necə dövlət idi? Feodal, necə müstəqil, necə 9-cu əsrin axırıncı rübündə xilafətdən ayrılmış feil sifət tərkibi təyin. Y variantı usul bucaqsız çöllərdə Hun atlıları çapırdı. Çapırdı nə? Hun atlıları mübtəda, harda çöllərdə zəfli. Hansı çöllərdə usul bucaqsız təyin Y-də deyil. 21-ci testə baxırıq. Deyəsən burada çoxdan işləyirsən Vaqif. İşləyirsən xəbər, harada burada zəfli, çoxdan zəfli. Deyəsən ara sözü təhlil olunmur, Vaqif təhlil olunmur. Çünki ara sözü və xitab qrammatik cəhətdən cümlə üzəri ilə bağlı olmayan söz qruplarıdır. İşləyirsən xəbər şəklində olan feildir, bəli, çünki üzərində indiki zaman şəkilsi var, bu doğrudur. Burada yer zərfidir, cümlədə ikinci dərəcəli üzdür, bəli, zərflikdir. Çoxdan düzəltmə zərfdir, cümlənin zaman zərfliyidir, doğrudur. Deyəsən arzu şəklində olan feildir, cümlənin feil xəbərdir, yanlışdır. Deyəsən ara sözdür. Vaqif isimdir, doğrudur. Cümlədə xitabdır, bu da doğrudur. Variant D. 22. Şərqin ali dini təhsil məktəblərində oxuyan Seyid Əzim Şirvani dünya ədəbiyyatını da yaxşı öyrənmişdi. Öyrənmişdi kim? Seyid Əzim Şirvani mürəkkəb ad. Mürəkkəb mübtəda. Seyid Əzim Şirvani öyrənmişdi nəyi? Dünya ədəbiyyatını tamamlıq. Necə öyrənib? Yaxşı öyrənib, zəfli. Hansı Şirvani? Şərqin ali dini təhsil məktəblərində oxuyan feil sifət tərkibi təyin, parçalanmayacaq, sxem, təyin, mübtəda. Tamamlıq zəfli xəbər, yəni variant olaraq götürəcəyik B variantı. 23-ə baxırıq. Tikintisi 1901-ci ildə başa çatmış bu binada əsrin əvvəllərində Qızlar Gimnaziyası yerləşirdi. Yerləşirdi xəbər nə? Qızlar Gimnaziyası mübtəda.
Nə zaman? Əsrin əvvəllərində zəfli, harda binada? Zəfli hansı binada? Bu təyin. Hansı binada? Tikintisi 1901-ci ildə başa çatmış təyin. Sxem, təyin mübtəda zəfli, zəfli, mübtəda xəbər. Variant Y. 24-cü testə baxırıq. Hansı cümlənin sintaktik təhlili iki cür düşünülə bilməz? Təriflədi xəbər, kim sədr mübtəda, kimi tərifləyib rövşəni tamamlıq. Təriflədi xəbər, kimi rövşəni tamamlıq. Hansı rövşəni? Sədr rövşəni təyin. Deməli bunu iki cür düşündük. Qoca maralı meşədə çox axtarırdı. Axtardı kim qoca, nəyi maralı? Nə qədər axtarıb? Çox axtarıb, harda axtarıb? Meşədə axtarıb. Bir də var deyirik ki, axtardı nəyi maralı, harda meşədə nə qədər çox, hansı maralı? Qoca maralı, təyin kimdə fikirləşirik. Mühəndis Mürsəlovla qohumdur. Qohumdur kim? Mühəndis, kim ilə Mürsəlovla tamamlıq. Bir də var deyirik ki, qohumdur kim ilə Mürsəlova, hansı Mürsəlovla mühəndis təyindir. Dəri gödəkçə ona yaraşmır. Yaraşmır nə gödəkçə? Hansı dəri, kimə, ona. Yalnız bir cür düşündük. Variantımız D. Y variantında şair Hüseyni içəri çağırdı. Çağırdı kim? Şair kimi? Hüseyni. Hara çağırıb? İçəri. Bir də var deyirik ki, çağırdı kim? Hüseyni. Hansı Hüseyni? Şair. Deməli, D variantını iki cür düşünə bilmədi. 25. Verilmiş cümlənin sintaktik təhlil sxemini müəyyən edin. Sahil boyu səpələnmiş kənd evlərinin işıqları, həyətdə qalanan ocaqların közərtiləri də yavaş-yavaş söndü. Söndü xəbər nə? Kənd evlərinin işıqları ismi birləşmə parçalanmır. Nə? Ocaqların közərtiləri ismi birləşmədi, birgə götürülür. Hansı ocaqların közərtiləri? Həyətdə qalanan fe'l sifət tərkibi təyindir. Hansı kənd evlərinin işıqları? Sahil boyu səpələnmiş fe'l sifət tərkibi təyindir. Necə sönüb? Yavaş-yavaş sönüb. Bu da oldu zərfli sxem. Təyin mübtəda, təyin mübtəda. Zərfli xəbər. Variant Y variantı. 26-ya baxırıq. İşığı tərcə yandırılmış 2 mərtəbəli evin eyvanından qızı telli onu səslədi. Səslədi xəbər. Kim telli mübtəda? Telli səslədi kimi onu tamamlıq. Hansı telli? Qızı telli təyin. Qızı telli onu səslədi. Hardan? Evin eyvanından. İsmi birləşmə ilə ifadə olunan yer zərfliyidir. Hansı evin 2 mərtəbəli sifətlə ifadə olunan təyindir. Hansı evin işığı təzəcə yandırılmış fiil sifət tərkibi ilə ifadə olunan təyindir. Sxem, təyin, təyin, zərflik, təyin mübtəda, tamamlıq xəbər, variant D. 27-yə baxırıq. Kərpicdən tikilmiş yeni binanın damında ağ göyərçinlər balalarını bəsləyirdi. Bəsləyirdi xəbər. Nə göyərçinlər mübtəda, nəyi bəsləyirmiş balalarını tamamlıq, hansı göyərçinlər ağ təyin, harda binanın damında ismi birləşmə ilə ifadə olunan yer zərfliyi, hansı binanın yeni təyin, hansı binanın kərpicdən tikilmiş fiil sifət tərkibi təyin. Sxem, təyin, təyin, zərflik, təyin, mübtəda, tamamlıq xəbər, variant C. 28. Həyata insanlara nikbin gözlə baxan şair heç vaxt kədərlə üzləşmir. Üzləşmir xəbər, kim şair mübtəda, nə ilə üzləşmir? Kədərlə. Tamamlıq nə zaman? Heç vaxt. Zərflik hansı şair? Həyata insanlara nikbin gözlə baxan fiil sifət tərkibi təyin. Sxem, deməli olacaq təyin, mübtəda, zərflik, tamamlıq xəbər, variant A. 29. Verilmiş cümlə əsasında cədvədəki uyğun fikirləri müəyyən edin. Bülbül susub meşənin sükutunu dinlədi və oğlana baxaraq yenidən fəryad qopardı. Dinlədi xəbər, nə bülbül mübtəda, nəyi dinləyib meşənin sükutunu, nə tərzdə dinləyib susub, zərflik. Fəryad qopardı xəbər, nə zaman yenidən, oğlana baxaraq da oldu yenidən tərzvəkəz zərfliyi. İndi doğrunun altından doğru, yanlışın altından yanlış götürəcəyik. Çünki bizdən uyğun fikir istəyir, amma uyğunsuz fikir də ola bilər, ona görə şərtdə diqqətli oluq. Bülbül mübtədadır, isim ifadə olmuşdur, doğrudur. Oğlana tamamlıqdır, bu yanlışdır, çünki oğlan ismi fe'li bağlama tərkibinin aslı tərəfindədir və birgə təhlil olunur, parçalana bilmir. Meşənin sükutunun zərflikdir, ifadə vasitəsi ismi birləşmədir. Nəyi dinləyib?
Meşənin sükutunu tamamlıqdır, yanlışdır. Yenidən zərflidir, ifadə vasitəsi zərfdir, bu isə doğrudur. Deməli, doğruda 1, yanlışda 3 götürəcəyik, variantımız olacaq B variantı. 30. Kəndin qərbindəki dayaz dərələr yaz gələndə göyotlarla örtülərdi. Örtülərdi xəbər, hara, dərələr, mübtəda. Hansı dərələr, dayaz, təyin, hansı kəndin qərbindəki təyin. Nə zaman yaz gələndə fe'li bağlama tərkibi zərflik, nə ilə örtülərmiş? Otlarla, tamamlıqdır. Vasitəli tamamlıqdır, qoşmalı isimdir. Hansı otlarla? Göy, bu da oldu təyin. Deməli, sxemimiz olacaq. Təyin, təyin, mübtəda, zərflik, təyin, tamamlıq xəbər, variant Y. 31-ə baxırıq. Tez-tez yağan yağışlar payızda məhsul olacağından xəbər verirdi. Xəbər verirdi, xəbər, nə yağışlar, mübtəda. Yağışlar nədən xəbər verirdi? Sırf payızda məhsulun bol olacağından fe'li sifət tərkibi tamamlıq. Hansı yağışlar? Tez-tez yağan fe'li sifət tərkibi təyin. Deməli, təyin, mübtəda, tamamlıq xəbər, variant Y. 32. Cavan tacir bu barədə əvvəlcədən düşünmədiyi üçün xırda pul götürməmişdi. Götürməmişdi xəbər, kim tacir, mübtəda, hansı tacir, cavan, təyin. Cavan tacir götürməmişdi. Nəyi götürməyib? Pulu, qeyri-müəyyən təsiri halda olan tamamlıq. Vasitəsiz tamamlıqdır. Cavan tacir pul götürməmişdi. Nə səbəbə pul götürməyib? Necə pul götürməyib? Xırda pul. Cavan tacir xırda pul götürməyib. Nə səbəbə bu barədə əvvəlcədən düşünmədiyi üçün fe'li sifət tərkibi, bu da olacaq səbəb zərfliyi. Deməli, sxemimiz olacaq. Təyin, mübtəda, zərflik, təyin, tamamlıq xəbər, variant D. 33-ə baxırıq. Zərdabi kənddə yaşadığı vaxt tərcüman qəzetini müntəzəm alırdı. Alırdı xəbər, kim Zərdabi, mübtəda. Nəyə alırmış? Tərcüman qəzetini, mürəkkəb addan ifadə olunan tamamlıq. Nə tərzdə alırmış? Müntəzəm alırmış, zərflik. Nə zaman kənddə yaşadığı vaxt? Zərflik. Deməli, sxem, mübtəda, zərflik, tamamlıq, zərflik, xəbər. Yəni, variant A. 34-ə baxırıq. Saxta adamlarla dostluq etmək, düşmənlərlə dostluq etməkdən qorxuludur. Qorxuludur xəbər. Nə qorxuludur? Qorxulu olan sırf saxta adamlarla dostluq etməkdir. Məsdər tərkibi mübtədadır. Saxta adamlarla dostluq etmək qorxuludur. Nədən? Düşmənlərlə dostluq etməkdən məsdər tərkibi tamamlıqdır. Sxem, mübtəda, tamamlıq, xəbər, variant B. 35. Şəhərə qaydanda Əhməd dostu gilə getməyə ehtiyac duydu. Ehtiyac duydu xəbər. Kim Əhməd, mübtəda. Əhməd nəyə ehtiyac duyub? Dostu gilə getməyə, tamamlıq. Nə zaman? Şəhərdən qaydana fe'li bağlama tərkibi zərflik. Sxem, zərflik, mübtəda, tamamlıq, xəbər, C. 36. Piri kişi Qaraca qızın Ağca xanımla gizlin görüşüb dostluq etməsindən razı deyildi. Razı deyildi xəbər, kim? Piri kişi, mübtəda. Piri kişi məhz nəyə razı deyilmiş? Qaraca qızın dostluq etməsinə. 3-cü növ təyini söz birləşməsi. İsmin birləşmədir. 3-cü növ təyini söz birləşməsinin ortasına söz daxil ola bildiyi üçün biz onu da içərisinə ayırıb parçalaya bilmərik. Hamısı bir yerdə təhlil olunacaq tamamlıq kimi. Sxem, mübtəda, tamamlıq, xəbər, variant C. 37-yə baxırıq. Zərfli, mübtəda, təyin, tamamlıq, xəbər tapacaq. Aqil, səbirli, ovçu kimi şikarını lap yaxına buraxdı. Buraxdı xəbər, kim? Aqil, mübtəda. Əsli mübtəda ilə başladığı üçün artıq variant deyil, amma biraz baxaq. Yaxına zərflik, nəyi? Şikarını nə tərzdə yaxına buraxıb? Ovçu kimi zərflikdir. Birbaşa xəbəri izah edir. Necə ovçu kimi səbirli təyindir. Hava işıqlandıqca göy üzü açıq çəhrayı rəngə boyanırdı. Boyanırdı xəbər. Hara, göy üzü, mübtəda. Nə zaman? Hava işıqlandıqca fe'li bağlama tərkibi zərflik. Nəyə boyanırmış? Rəngə, tamamlıq. Necə rəngə? Açıq çəhrayı təyin, variantımız B-dir. Cəfər əmi birdən hamını heyrətə salan bir fərziyyə ortalığa atdı. Deməli, fərziyyə ortalığa atan Cəfər əmidir. Necə fərziyyə ortaya atıb hamını heyrətə salan, nə zaman? Birdən. D variantı gənc ifaçıların müsabiqəsi böyük müvəffəqiyyətlə keçdi. Keçdi nə? Gənc
Keçdi nə ifaçıların müsabiqəsi. Hansı ifaçıların gənc təyindir? Nə tərzdə müvəffəqiyyətlə zəfir, necə müvəffəqiyyətlə böyük? Bu da olacaq təyin. Şuşanın kəhlizlərindən yayqış dumduru su axır. Axır nə su? Hardan? Şuşanın kəhlizlərindən zəflik. Necə su axır? Dumduru təyin. Nə zaman yayqış? Bu da olacaq zəflik. 38-ə baxırıq. Görüş başa çatdıqdan sonra xarici jurnalistlər üçün mətbuat konfransı keçirildi. Keçirildi xəbər. Nə keçirilib? Mətbuat konfransı, ismi birləşmə mübtəda. Mətbuat konfransı keçirilib. Kim üçün keçirilib? Yəni obyekt kimdir burada? Jurnalistlər üçün tamamlıq. Jurnalistlər üçün mətbuat konfransı keçirilib. Hansı jurnalistlər üçün? Xarici təyin. Nə zaman? Görüş başa çatdıqdan sonra zərflik. Deməli, sxemimiz olacaq. Zərflik, tamamlıq, mübtəda, xəbər. Zərflik, daha doğrusu təyin, tamamlıq, mübtəda, xəbər, variant A. Deməli, 39-a baxırıq. Şuşa qablarda saxlanılan xırdaca balıqlar Mədinənin evinin yaraşığı idi. Mədinənin evinin yaraşığı idi xəbər, çünki ismi birləşmədi. Nə balıqlar mübtədadır? Hansı balıqlar xırdaca təyindir? Hansı balıqlar şüşə qablarda saxlanılan? Bu da olacaq təyin. Şüşə qablarda saxlanan və xırdaca bir-birinə münasibətdə qeyri-həmciz təyin sayılır. Həmciz təyinlər deyil. Deməli, sxem, təyin, təyin, mübtəda, xəbər, variant D. 40-a baxırıq. Xanın kəsmə şikəstəsi otağa dolduqca hamını fərəh bürüdü. Bürüdü xəbər. Nə bürüyüb? Fərəh parçalayırıq, çünki fərəh bürüyə bilər, sevinç bürüyə bilər, kədər bürüyər, tüstü bürüyər, qoxu bürüyər. Parçalayırıq bu səbəbdən də. Deməli, fərəh bürüdü kimi hamını tamamlıq. Hamını fərəh bürüyüb. Məhz nə zaman hamını fərəh bürüyüb? Xanın kəsmə şikəstəsi otağa dolduqca feili bağlama tərkibi zəflik. Deməli, sxem, zəflik, tamamlıq, mübtəda, xəbər. Variant A. 41-ə baxırıq. Bu zaman sanki dağların ürəyinin içindən qaynayıb qalxan mahnı eşitdi. Eşitdi xəbər. Nəyi eşidib? Eşitdi çünki təsiri feildir. Nəyi eşidib? Mahnını eşidib. Bilirik ki, qeyri-müəyyən təsiri hal tamamlıqdır. Mahnı eşidib. Necə mahnı eşidib? Dağların ürəyinin içindən qaynayıb qalxan feil sifət tərkibi təyindir. Nə zaman? Bu zamanda zərflikdir. Sanki moda sözü təhlil olunmur. Deməli, sxem. Əslində burada ən çətin məqam sxemi tapıb sizə deməkdir. Deməli, sxem, zərflik, təyin, tamamlıq, xəbər, yəni variant Y-dir. 42-ə baxırıq. Torpaqlarımızın azad edilməsi oğullarımızın böyük fədakarlığının nəticəsidir. Biz səhvi tapacağıq. Deməli, oğullarımızın fədakarlığının nəticəsidir. Xəbərdir, çünki ismi birləşmədir. Nə torpağımızın azad edilməsi. Bu da yenə də ismi birləşmədir. Deməli, həm mübtəda, həm xəbər ismi birləşmə ilə ifadə olunmuşdur. Müəyyən şəxsi cümlədir, düzdür. Müəyyən şəxsi cümlə bilirik ki, sadə cümlənin yeganə növüdür ki, həm mübtəda, həm xəbər əsasına formalaşır. Nəqli cümlədir, doğrudur, çünki adi intonasiya ilə deyilir. İkinci dərəcəli üzvlər iştirak edir. Gördüyümüz kimi bu cümlə müxtəsər cümlədir. C variantı yanlışdır. Mübtəda söz birləşməsinə ifadə olunub, doğrudur. İsmi birləşmə ilə ifadə olunub. Xəbər ismi birləşmə ilə ifadə olunub, doğrudur. Üçüncü növ təyini söz birləşməsinə ifadə olunub. Bu səbəbdən variant C-dir. 43-ə baxırıq. Təyin, mübtəda, zərfli, xəbər axtaracaq. Qabaqda gedən çiyini qızıl quşlu atlı boy buxunundan uşağa oxşayırdı. Oxşayırdı kim? Atlı. Kimə oxşayırdı? Uşağa. Nəyindən? Boy buxunundan. Hansı atlı? Çiyini qızıl quşlu. Təyin. Hansı qabaqda gedən? Çiyini qızıl quşlu bilirsiniz ki, qeyri-təyini söz birləşməsidir. Qeyri-təyini söz birləşməsinin birinci tərəfində biz ya mənsubiyyət görürük, ya da ki, digər hallar görə bilərik. Yönlük, yerlik, çıxışlıq. Məsələn, belində kəmər, əlində qələm, sonra kosmosa uçuş, uşaqlardan biri, yaxud da ki, ürəyi qanlı, gözü yaşlı. Bu qeyri-təyini söz birləşməsidir və sintak təhlil zamanı da parçalanmayacaq.
Deməli, A deyil. B variantı gənc həkim monoqrafiyaya diqqətlə baxdı. Baxan həkimdir. Nəyə baxıb? Obyekt çünki monoqrafiyadır. Nə tərzdə baxıb? Diqqətlə zəhri idi. Hansı həkim gənc? Təyin. Bu da deyil. Vəziyyətin belə dəyişməsindən vahiməyə düşən Xosrov bəy uşaqları görəndə o saat duruxdu. Duruxdu. Xəbər kim? Xosrov bəy mürəkkəb adla ifadə olunan mübtədadır. Bilirsiniz, A'ların qarşısında xala, bibi, nənə, baba, bəy, xanım, dədə və s. Sözlər varsa bunlar bir yerdə təhlil olunur. Nə zaman o saat zərflə ifadə olunan zərflikdir, nə zaman uşaqları görəndə feili bağlama tərkiblə ifadə olunan zərflikdir. Hansı Xosrov bəy? Vəziyyətin belə dəyişməsindən vahiməyə düşən feil sifət tərkibi təyindir. Demək variantı olacaq C variantı. Milli mənlik şuurunun yüksəldilməsi əsas vəzifələrdəndir. Vəzifələrdəndir nə? Mənlik şuurunun yüksəldilməsi ismi birləşmə ifadə olunan mübtədadır. Necə vəzifələrdən əsas təyin, necə milli təyin. Uzun sıx kipriklərində buz dənəcikləri parıldayırdı. Parıldayırdı nə buz dənəcikləri? İsmi birləşmə ifadə olunan mübtədadır. Nə də kirpiklərində tamamlıqdır. Necə sıx təyindir, necə uzun təyindir. Bu səbəbdən də variantımız C-dir. Üzrü sayın, bəzən qələmim yazmır deyə hamısını təhlil edə bilmirəm. 44. Ağabəyim ağa Məhəmməd bəydən aralanıb küskün halda ağaca söykəndi. Söykəndi xəbər kim? Ağabəyim ağa mübtəda mürəkkəb adla ifadə olunur. Ağabəyim ağa söykənib nəyə söykənib? Ağaca söykənib. Ağac burada obyektdir. Hara demirsən, nəyə söykəndi deyirsən. Çünki ağabəyim ağa subyektdir, söykəndi hərəkət feilidir. İş feilidir və ağacı da nəyə tamamlıqdır? Nə tərzdə söykənib? Küskün halda zəfli idi. Nə tərzdə Məhəmməd bəydən aralanıb? Bu da olacaq bizim zəfliyimiz. Deməli, sxemimiz olacaq. Mübtəda zəfli, tamamlıq xəbər B variantı. 45-ə baxırıq. Fərhad məsələnin həlli üsullarına bir-bir analiz edib beynindən keçirincə ona verilmiş vaxt başa çatdı. Başa çatdı xəbər. Nə vaxt mübtəda? Vaxt başa çatıb. Hansı vaxt? Ona verilmiş vaxt. Təyindir, feil sifət tərkibinə ifadə olunur. Bilirsiniz də, feil sifət tərkibi, məsləhət tərkibi, feil bağlama tərkibi sintak təhlil zamanı parçalanmır heç vaxt. Ona verilmiş vaxt başa çatıb. Ona verilən vaxt məhz nə zaman başa çatıb? Fərhad məsələnin həlli üsullarını analiz edib beynindən keçirincə. Bu da olacaq zəhvli. Deməli, sxemim olacaq zəhvli, təyin, mübtəda və xəbər. Variantımızsa olacaq D variantı. Burada gedib Fərhadı mübtəda götürməyin. Çünki başa çatdı xəbərdir. Başa çatan subyekt məhz vaxt. Fərhad feili bağlama tərkibinin ası tərəfindədir. Ona görə variantımız D olacaq. Fərdənin uğurları heç də təsadüfi deyildi. Təsadüfi deyildi. Nə? Fərdənin uğurları. Cümlə mübtəda xəbərdən ibarətdir. Heç burada ədatdır. Səhvi soruşur bizdən. Demək, mübtəda xəbəri yadımızda saxlayırıq. İkinci dərəcəli üzv iştirak etməmişdir deyirsə düzdür. Şəxsi cümlədir. Qeyd elədik ki, fərdənin uğurları mübtəda və xəbər dediyimiz üçün müəyyən şəxsi cümlədir. Şəxsi cümlə səhvdir. Cümlə üzvlərindən biri söz birləşməsi ilə ifadə olunub. Deməli, fərdənin uğurları mübtəda ifadə olunub. Bu düzdür. Nəqli cümlə düzdür. İsmi xəbərdə təsadüfi deyildi, düzdür. Burada bir şey yadımıza saxlayırıq ki, deyil sözü inkar məzmunu bildirən sözdür. Əgər ada birləşirsə, sadə cümlə üzvü yaradır, xəbər yaradır. Amma söz birləşmələrinə və mürəkkəb adlara, tərkiblərə birləşirsə, bu zaman məsləhət tərkibi, feil sifət tərkibinə, 2-3-cü növ təyinli söz birləşməsinə, qeyri-təyinli söz birləşməsinə, məsləhət tərkibi, feil sifət tərkibinə birləşirsə, bu zaman mürəkkəb adı birləşirsə, bu zaman mürəkkəb xəbər yaradacaq. 47-yə baxırıq. Qalanın quzey divarı çayın sahilinə açıq-aydın görünürdü. Görünürdü xəbər nə? Qalanın divarı ismi birləşmə mübtədadır. Hardan? Çayın sahilindən zərfli idi. Nə tərzdə görünürmüş? Açıq-aşkar görünürmüş. Bu da zərflikdir. Görünür də bilirsiniz ki, hər zaman qayıdış növdə olan feildir. Bu səbəbdən də deməli, sxemimiz indi götürür mübtəda, zərfli xəbər. O da eləyir C variantı.
48. Daşların arasından dağdağan kolu aşağıya doğru sallanmışdı. Sallanmışdı xəbər nə dağdağan kolu mübtəda, çünki ismi birləşmədir. Parçalamırıq. Hardan daşların arasından zərflikdir. Haraya sallanırmış? Aşağıya doğru zərflikdir. Sxem, zərflik, mübtəda zərflik xəbər B variantıdır. 49. Onun adını hələ də hörmətlə anırıq, xatırlayırıq, yada salırıq. Anırıq xəbərdir. Nəyi? Onun adının tamamlıqdır. Nə tərzdə hörmətlə zərflikdir. Nə zaman hələ zərflikdir. Dədə bağlacıdır, təhlil olunmur. Bizdən səhv istəyir burada. Deməli, məqsəd və intonasiyaya görə nəqli cümlədir, düzdür. Sxemimiz gördüyümüz kimi təyin, zəflik, xəbər sxeminə uyğundur, bu doğrudur. Xəbər birinci şəxsin cəmində anırıq, ıqla ifadə olunub, doğrudur. Müəyyən şəxsidir. Bilirsiniz də, birinci şəxsin təki cəmi, ikinci şəxsin təki cəmi, üçüncü şəxsin təki. Yəni, bunları biz hesab edəcəyik. Mübtədasız müəyyən şəxsi cümlə. Yalnız üçüncü şəxsin cəmini beynimizdə bərpa eləmirik və burada bərpa edə bilirik ki, biz anırıq. Deməli, mübtədasız müəyyən şəxsi cümlədir. Eyni məna növünə aid iki zərfli işlənən bu səhvdir. Variant Y-dir. Çünki hələ zaman zərflidir, amma hörmətlə tərz hərəkət zərflidir. 50-yə baxırıq. Onun qorxudan oğlunun hədsiz dəcəlliyi idi. Oğlunun dəcəlliyi idi. Nə? Onu qorxudan. Bu da olacaq mübtəda. Deməli, sxemim olacaq mübtəda xəbər, variant B. 51-ə baxırıq. Onu həddindən çox təəccübləndirən Əhmədin yumoru başa düşməməsi oldu. Siz bilirsiniz ki, o əgər mümkündür, yaxud da ki, yaşamaq, məskunlaşmaq mənalarını ifadə edirsə müstəqil feil kimi işlənə bilər. Amma burada Əhmədin yumoru başa düşməməsi oldu xəbər. Nə onu həddindən çox təəccübləndirən feil sifət tərkibi mübtəda olacaq. Mübtəda xəbər B variantıdır. 52. Öz tarixini bilməyən xalq başqa xalqlara yem olur. Yem olur xəbər. Kim xalq mübtəda, kimə yem olur xalqlara tamamlıq, hansı xalqlara başqa təyin, öz tarixini bilməyəndə feil sifət tərkibinə ifadə olunan təyindir. Deməli, sxem olacaq. Təyin, mübtəda, təyin, tamamlıq xəbər variant C-dir. 53. Dövlət Dumasının üzvü Mustafa Mahmudov Sabirin dostluq etdiyi müəllimlərdən biri idi. Müəllimlərdən biri idi. İfadə vasitəsi qeyri təyinli söz birləşməsidir. Bayaq qeyd elədik ki, birinci səhvdə unique yerlik çıxışı xal görürük. Müəllimlərdən biri idi. Qeyri təyinli söz birləşməsində ifadə olunan xəbər. Kim Mustafa Mahmudov mürəkkəb adla ifadə olunan mübtədadır. Hansı Mustafa Mahmudov Dövlət Dumasının üzvü təyindir. Hansı müəllimlərdən idi? Mirzə Ələkbər Sabirin dostluq etdiyi feil sifət tərkibi təyin olacaq. Sxemimiz isə olacaq. Təyin mübtəda, təyin xəbər, Y variantı. 54-ə baxırıq. Ata namusunu hər şeydən uca tutan Uruza anasının oğul dağını özünə dərd eləməsi xoş gəlmədi. Xoş gəlmədi frazoloji birləşmə xəbər. Nə xoş gəlməyib? Anasının dərd eləməsi, üçüncü növ təyin söz birləşməsi mübtədadır, parçalanmır. Kimə? Uruza, xüsusi isimlə ifadə olunan tamamlıqdır. Hansı Uruza? Ata namusunu hər şeydən uca tutan feil sifət tərkiblə ifadə olunan təyindir. Sxem, təyin, tamamlıq, mübtəda, xəbər, C variantıdır. 55-ə baxırıq. Səmada batmaqda olan günəşin qıpqırmızı son işıqları əriməkdə idi. Əriməkdə idi xəbər. Nə idi əriməkdə olan? Günəşin işıqları. Ortadakilərini görməyin, sanki bunlar yoxdur kimi yanaşın. Günəşin işıqları mübtəda, hansı günəşin? Səmada batmaqda olan feil sifət tərkibi təyin. Deməli, sxemimiz olacaq. Təyin, mübtəda, xəbər, D variantı. 56-ya baxırıq. Ürəkdən qopan kədər bədəndən soyuq cərəyan kimi yayıldı. Yayıldı, nə kədər mübtədadır. Kədər yayılıb. Nəyə yayılıb? Bədəninə. Hara demirsiniz, nəyə deyirsiniz? Çünki bədən burada obyektdir. Üzərində iş görüləndir. Kədər bədəninə yayılıb. Nə tərzdə yayılıb? Cərəyan kimi. Qoşmalı ismi burada elədiyi tərz hərəkət səhvi. Necə cərəyan kimi yaranıb? Necə cərəyan kimi yaranıb? Təyinlə tərz hərəkət səhvi arasında bilirsiniz də yanaşma əlaqəsi var. Soyuq cərəyan kimi təyin olacaq. Hansı kədər? Ürəkdən qopan, bu da olacaq təyin. Deməli, indi sxemi tapacaq. Təyin, mübtəda, tamamlıq, təyin, zərfli xəbər, Y variantıdır. 57-yə baxırıq.
Yük maşınları dalbada daş, ağac, qum daşıyırdı. Daşıyırdı xəbər, nə yük maşınları? İsmi birləşməyini ifadə olan mübtəda. Nəyi daşıyırmış? Daşı. Nəyi daşıyırmış? Ağacı. Nəyi daşıyırmış? Qumu. Bunlar vasitəsi tamamlıqdır və həmciz tamamlıqlardır. Nə tərzdə dalbada zərflikdir. Deməli, sxem götürəcəyik. Mübtəda zərflik, tamamlıq, xəbər Y variantı. 58-ə baxırıq. Bölgəyə gəlmiş mütəxəssislər minalanmış sahələri dərhal müəyyənləşdirirlər. Xəbər kim mütəxəssislər mübtədadır. Hansı mütəxəssislər? Bölgəyə gəlmiş fiil sifət tərkibi təyindir. Haranı müəyyənləşdirirlər? Sahələri, haranı yadımızda saxlayırıq ha. Haranı yalnız tamamlığın sualıdır. Gedib zərfliyə haranı sualı verməyin. Hansı sahələri minalanmış təyindir. Necə dərhal, bu da oldu zərfli deməli, indi keçirik sxemə. Təyin, mübtəda, təyin, tamamlıq, zərfli xəbər B variantı. 59. Biz qalın meşədən keçərkən günəş qərb tərəfdəki dağların arxasına keçmişdi. Keçmişdi xəbər. Nə günəş mübtəda? Günəş keçmişdi, hara keçib dağların arxasına zərfli. Hansı günəş? Daha doğrusu, hansı dağların qərb tərəfdəki təyindir. Nə zaman biz qalın meşədən keçərkən fiili bağlama tərkibi zərflikdir. Zərflik mübtəda təyin, zərflik xəbər B variantıdır. Gedib orada bizi mübtəda götürməyin, çünki biz fiili bağlama tərkibinin aslı tərəfindədir. 60-a baxırıq. Bu sözlər kürədə qızardılmış kömür kimi tapdığı yandırıb yaxırdı. Yandırıb yaxırdı. Nə sözlər? Mübtəda. Hansı sözlər? Bu təyin. Bu sözlər yandırıb yaxırdı kimi tapdığı tamamlıqdır. Nə tərzdə yandırıb yaxırmış? Kömür kimi. Tərz hərəkət zərflidir. Siz diqqətli olursunuz nəyə? Tərz hərəkət zərfliyindən əvvəl gələn sözə diqqətli olursunuz. Tərz hərəkət zərfliyindən əvvəl gələn sözlə, yəni təyinlə zərflik arasında yanaşma əlaqəsi mövcuddur. Bir də fikir verirsiniz nəyə? Necə kömür kimi? Kürədə qızardılmış. Yəni təyin tərz hərəkəti zərfliyinin əlamətini izah edir. İndi sxemimiz isə olacaq təyin mübtəda, təyin zərflik, tamamlıq xəbər A variantı. Bəzən qələmim yazmır, gecikmələrin səbəbi bu olur. 61-ə baxırıq. Deyir ki, zərflik mübtəda, zərflik xəbər sxeminə uyğun cümlə hansıdır? Biz həmin kəndə çatanda hava təzəcə qaralırdı. Qaralırdı xəbər. Nə hava mübtəda, nə zaman təzəcə zərflik. Nə zaman biz həmin kəndə çatanda, bu da oldu zərflik. Variantımız elə A variantıdır. Viza bir qədər gecikdiyinə görə nümayəndə heyəti səfəri təxirə salmalı oldu. Təxirə salmalı olub kim nümayəndə heyəti, nəyi səfəri, nə səbəbə viza bir qədər gecikdiyinə görə. C variantı Kür tərəfdən əsən sərin meh otları, çiçəkləri sığalaya zayıca qədər gəldi. Gəldi nə? Meh hara gəlib zayıca qədər? Nə tərzdə gəlib? Otları, çiçəkləri sığalaya fiili bağlama tərkibidir. Fiili bağlama tərkibinin aslı tərəfində həmcisi var. Ha, bu həmciz cümlə üzvü sayılmır. Otları, çiçəkləri sığalaya sadəcə aslı tərəfinin həmcisidir. Necə meh? Sərin təyindir. Hansı? Kür tərəfdən əsən təyindir. Mahir şəhərdə olarkən kiçik bacısı onun üçün çox darıxmış. Darıxmışdı. Kim bacısı? Hansı bacısı? Kiçik təyin. Nə zaman? Mahir şəhərdə olarkən zərflik. Kim üçün darıxıb? Onun üçün tamamlıq. Nə səbəbə deyib gedib zərflik götürməyin. Ha? Kim üçün deyirsən? Obyektdir çünki. Nə qədər darıxıb? Çox darıxıb zərflikdir. Oğlunun qəfil hücumunu gözləməyən Cahandar ağa tüfəngin qundağı ilə şamxanın sinəsindən vurub yerə sərdi. Sərib kim? Cahandar ağa. Kimi sərib? Yox, kimi demirik. Cahandar ağa sərdi. Nə tərz, hara? Yerə zərflikdir. Cahandar ağa yerə sərib nə tərzdə? Tüfəngin qundağı ilə şamxanın sinəsindən vurub tərz hərəkət zərfliyidir. Hansı Cahandar oğlunun qəfil hücumunu gözləməyə. Variantımız oldu A variantı. 62-yə bax. Don Kixotla Molla Nəsrəddinin sorağı kəndə yayılmışdı. Yayılmışdı. Nə? Don Kixot və Molla Nəsrəddinin sorağı. Hara yayılıb? Kəndə zərfi. Sxem mübtəda zərfi xəbərdir. Gedib burada Don Kixotu ayrı mübtəda, Molla Nəsrəddini ayrı mübtəda götürməyin. Ha. Çünki bu nədir? Diqqətli olursunuz.
Molla Nəsrəddinin sorağı üçüncü növ təyinli söz birləşməsidir. Sadəcə soraq burada əsas tərəfdir. Molla Nəsrəddin də aslı tərəfdir. Üçüncü növ təyinli söz birləşməsinin aslı tərəfində həmcins hissə işlənib. Bu da həmcins cümlə üzvü sayılmır. Don Kixot və Molla Nəsrəddinin sorağı ismi birləşmənin aslı tərəfinin həmcinsi idi. Daha gedib onu ayrı-ayrı mübtədə götürmürsünüz. Deməli, biz tapmalıyıq sxem olaraq mübtədə zərfli xəbər. O şəhərdən gələn artisti axtarıram. Axtarıram. Kimi? Artisti tamamlıqdır. Tamamlıqdır. Hansı artisti? Şəhərdən gələn təyindir. Hansı o təyin? Deməli, bu deyil. Etibar etmirsiniz. Kimə? Kərimə. Bu da tamamlıqdır. Deməli, ara sözü təhlil olunmur. Nəriman əmi yenə də dinmədi. Dinməyən kimdir? Nəriman əmidir. Nə zaman dinməyib? Yenə dinməyib. Mübtədə zərfli xəbərdir. Variant C olaraq götür. Aynanın təəccüb etməyə haqqı vardı. Var idi xəbər. Nə var imiş? Aynanın haqqı. İsmi birləşmə bütöv mübtəda. Əlin oğlu bu idarədə çoxdan işləyir. İşləyir xəbər. Kim əlin oğlu mübtəda? Harda işləyirmiş? İdarədə zərfli. Nə zamandan işləyirmiş? Çoxdan zərfli. Hansı idarədə? Bu təyin. Variantımız C. 63-ə baxırıq. Bu gündən söydülər arx sənin deyil. Sənin deyil xəbər. Nə söydülər arx mübtəda. Nə zamandan? Bu gündən zərfli. Sxem, zərfli mübtəda xəbər axtaracaq. Kəndi kənarında şalıq evi tikilirdi. Tikilirdi xəbər. Nə şalıq evi mübtəda. Harda tikilirmiş? Kəndi kənarında zərfli. Və götürəcəyik A variantı. Tez keçirik bunu. Vaxt tezliksə etməyə kim nəyə başa düşmürsə rəylərdə yazar, cavablandıraram. 64-ə baxırıq. Samirənin balaca əllərinin nazik və uzun barmaqları piano üçün yararlı idi. Yararlı idi xəbər. Nə? Samirənin barmaqları. Üçüncü növlə ifadə olunan mübtədadır. Piano üçün nə üçün deyirik? Nə üçün? Gedib nə səbəbə, nə üçün deyib, niyə deyib, gedib səbəb zərfi götürməyin. Ha? Çünki Samirənin barmaqları subyektdir. Piano da obyekt. Üzərində iş görüləndi. Və nəticədə götürəcəksiniz mübtəda, tamamlıq, xəbər, D variantı. 65-ə baxırıq. Övladının qatilini bağışlamağı bacaran Səlma dünya ədəbiyyatı üçün təkrarsız obrazdır. Obrazdır xəbər. Kim? Səlma, mübtəda. Səlma necə obrazdır? Təkrarsız təyin. Səlma nə üçün təkrarsız obrazdır? Dünya ədəbiyyatı üçün tamamlıq. Hansı Səlma? Övladının, qələmim yazmadı yenə, övladının qatilini bağışlamağı bacaran təyin. Deməli, götürəcəyik. Təyin, mübtəda, tamamlıq, təyin, xəbər, Y variantı. Gedib dünya ədəbiyyatını da yenə zərfli götürmürsünüz. Nə üçün deyirsən? Yəni, dünya ədəbiyyatı bir obyektdir orada. Bu səbəbdən tamamlıq olacaq. 66. İdarəmizin müdiri tənqiddə nəticə çıxaran adamdır. Adamdır. Kim? İdarəmizin müdiri mübtəda. Necə adamdır? Tənqiddə nəticə çıxaran feil sifət tərkibi təyindir. Cümlə mübtədə təyin xəbər sxeminə uyğundur. İkinci dərəcəli üzv işlənim düzdür, təyin var. Tabelli əlaqəsi yoxdur, bu yanlışdır. Siz bilirsiniz ki, bir cümlədə mübtədə xəbər varsa arasında uzlaşma əlaqəsi var. Təyin və ismi xəbər varsa aralarında yanaşma əlaqəsi var. B variantı yanlışdır. Mübtədə ismi birləşmə, bəli, idarəmizin müdürü ilə ifadə olunub. Sxem doğrudur. İsmi xəbərlidir, isim ifadə olunduğu üçün bu da doğrudur. 67-yə baxırıq. Təəssüf ki, Dəli Dağ qayaları Qobustan qayalarından az öyrənilib. Öyrənilib xəbər. Nə? Dəli Dağ qayaları mübtəda. Dəli Dağ qayaları öyrənilib. Hardan? Qobustan qayalarından. Nə qədər öyrənilib? Az öyrənilib. İki yeri müqayisə elədiyi üçün. Ola bilər ki, bu kitab o kitabda maraqlıdır da deyə bilər. Ola bilər ki, yəni bir
subyektlə obyektin müqayisə edə bilər. Amma burada iki yeri müqayisə elədiyi üçün Qobustan qayalarında zərfi idi. Nümunədə tabiəsizlik bağlayıcı ilə bağlanan üzü yoxdur. Bəli, siz bilirsiniz ki, tabiəsizlik əlaqəsi hər iki tərəfə dönən oxla işarə olunur və harda müşahidə edirik? Həmçin sözlər arasında, bir də tabiəsi mürəkkəb cümlələr arasında. Burada da heç birini görmürük. Təəssüf ki, ara sözdə atırıq bunu. Təhlil olunmur. A variantı yanlışdır. Nümunədə tabiəsi əlaqəsi ilə bağlanan A variantı daha doğrusu doğrudur. Cümlədəki sözlərdən biri qrammatik cəhətdən cümlə üzrə bağlı. Bəli, təəssüf ki, ara sözdür. Mübtədası Dəli qayalarıdır. Zəfliyi söz birləşməsindən Qobustan qayaları, bu da düzdür. Cümlədə həm tabiəli, həm tabiəsizlik əlaqəsi vardır. Bu yanlışdır. Onsuz da burada baxırıq ki, A və D bir-birini inkar edir. Tabiəlik var. Burada həm uzlaşma əlaqəsi var. Burada Dəli Dağ qayaları öyrənilib uzlaşma əlaqəsidir. Qobustan qayalarından öyrənilib idarə əlaqəsidir. Qobustan qayaları uzlaşma idarədir. Az öyrənilib də yanaşma əlaqəsidir. Tabiəlilik var, amma tabiəsizlik yoxdur. Variant D-dir. Fiili xəbərlidir, çünki nəqli keçmiş zamandan ifadə olunub. Biz bilirik ki, fiili xəbər təsriflənən fiillərlə ifadə olunur və sadə cümlədir. Düzdür, variant D. 68-ə baxırıq. Həyat heç vaxt sönməyən mübarizə, dayanmayan fəaliyyət, tamaşaya və oyunculara çevrilməyən ömürdür. Səhvi soruşur bizdən. Mübarizədir. Deməli, bilirik ki, dır lakonizm üçün burada ixtisar olunub. Deməli, mübarizədir. Nə? Həyat. Necə mübarizədir? Heç vaxt sönməyən feil sifət tərkibi təyin. Fəaliyyətdir. Necə fəaliyyətdir? Dayanmayan təyin. Ömürdür. Necə ömürdür? Tamaşaya və oyunculara çevrilməyən. Bu da olacaq təyin. Gedib burada tamaşaya və oyuncağa yazan hissəni ayrı-ayrı cümlə üzvü götürmürük. Burada feili sifət tərkibinin aslı tərəfində həmcisi var. Bu da cümlə üzvünün həmcisi sayılmır. Deməli, indi bizdən nə soruşur? Cümlədə 3 həmcins xəbər var. Bəli, mübarizədir, fəaliyyətdir, ömürdür. Siz bilirsiniz ki, həmcins üzvlərdə şəxs xəbərli, hal, mənsubiyyət ilə üçün ötürü qoşmaları ixtisar oluna bilər. Burada da şəxs xəbəri ixtisar olunub. Hər bir xəbərin feili sifət birləşməsi ifadə olunan təyini var. Bu yanlışdır. Çünki ikinci xəbərin təyini feili sifətlə ifadə olunub. Birləşməni yox, bir yanlışdır. Sadə müəyyən şəxsi cümlədir. Biz bilirik ki, müəyyən şəxsi cümlədə mübtədə və xəbərin iştirakı ilə düzəlir. Bu da düzdür. Həyat mübtədadır və digərləri xəbər. Cümlənin xəbərləri isimlə ifadə olunub. Doğrudur. Mübarizə, fəaliyyət, ömür. Sxemdə deməli, mübtəda, təyin, xəbər, təyin, xəbər, təyin, xəbər. Bu da doğrudur. Variantımız olacaq B variantı. 69-a baxırıq. Gözlərindən cin yağan qıvrımsaç oğlan Həsənlə söhbət eləyəndə kənddəki qonşularını gördü. Gördü xəbər. Kim görüb? Oğlan mübtəda. Oğlan görüb kimi? Qonşularını tamamı. Hansı qonşularını görüb? Kənddəki təyin. Oğlan kənddəki qonşularını nə zaman görüb? Həsənlə söhbət eləyəndə fe'li bağlama tərkibi zərfli. Hansı oğlan görüb? Qıvrımsaç təyin. Hansı oğlan? Gözlərindən cin yağan. Çox bilmiş insanlara deyilir ki, gözlərindən cin yağan, bu da olacaq təyin. Deməli, sxemimiz təyin, təyin, mübtəda, zəflik, təyin, tamamlıq xəbər, A variantı. 70-ə baxırıq. Üzeyir Hacıbəyev cəhalət içində boğulan, azadlıq arzusu ilə yaşayan qadınların həyatını ürək ağrısı ilə qələmə alıb. Qələmə alıb. Xəbər, kim? Üzeyir Hacıbəyev. Mürəkkəb adla ifadə olan mübtəda. Üzeyir Hacıbəyev qələmə alıb. Nəyi? Qadınların həyatını. Tamamlıq nə tərzdə qələmə alıb? Ürək ağrısı ilə zəfli. Hansı qadınların? Cəhalət içində boğulan. Fe'li sifət tərkibi təyin, azadlıq arzusu ilə yaşayan fe'li sifət tərkibi həmcins təyinlərdir. Bu da sxemimiz olacaq. Mübtəda təyin, təyin, tamamlıq, zəfli xəbər.